Vüsal, Dista. Neyse. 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 Ya bu duyata kuşet. Ya bu du kuşet. Gördüz aldım anla. Zavralım beni. Ay ya. Вот это моя. Тоже твоя. Onu da aldım anla. Ay ya. Ладно, я буду яблоко кушать. Можно? Можно? Я буду яблоко кушать. Нет, я буду. Ay ya, меня можно? Яблоко забрали. Вот так каждый день. Na götürürəm özüm üçün. Gəlib alırım ondan. Birinci deyir, mən yeməliyəm. A где яблоко? Yeni. A где яблоко? A яблоко где? Apardı, gizlətdi, indi bir dənə də götürər. A яблоко где? Deməli burdan indi bu bilir mənimdir. Getdi onu qoydu orada. İndi bunu da qoyar ora. Hamısını qoyar ora. Oturar yavaş-yavaş yer. Mən qalaram boş tarelka ilə. Ba, yoxdur. Yəni əlində yoxdur. Ba, gördünüz? Yəni götürər indi. Gördünüz nədir? Ay Allah. Oğlu fizi. Baxın dostlar, baxın. Oğlu fisi. Şa, mən yeyirəm deyir. Mənimdir, tarilka da mənimdir, almalar da mənimdir. Sən yemə deyir. Can həyatım, can. Belə oturur yeyir. Şirin bala. Oğlu pisiyim. Pisiyim.